Salam şagirdler, bugün sizinle riyaziyyat 5-ci sinifdən faizin təqribi hesablanması bölməsi ilə tanış olacağıq. Gəlin belə bir nümunaya baxaq. Diagramda müxtəlif idman bölmələri üçün xərclər göstərilmişdir. Cəmi 208 manat xərclənmişsə, hər bölmə üçün təxminən neçə manat pul xərclənmişdir? Diagramdan görürük ki, güləş üçün 27%, voleybol üçün 11%, boks üçün 21%, futbol üçün isə 41% pul xərclənib. Yəni, ümumi bərbləğin bu faizləri qədər xərclənib. Bizdən burada təqribi hesablanma tələb olunur. Ona görə də gəlin, əvvəlcə ümumi xərclənən pulu 208 manatı təqribən 200 manat kimi götürək. Güləşə 27% xərclənmişdir, bunu da təqribən 30%. Boksa 21% xərclənmişdir, bunu 20%. Voleybolu 10%. Futbolu 40% götürək. Və hesablamalar aparsaq, əvvəlcə güləşi hesablayaq. Ümumi 200 manat pul xərclənmişdir, bunun 30% güləşə xərclənib. 200-ün 30%-ni tapsaq, 200-ü vuraraq 30-a eləyər 6000, 6000-i 100-ə bölsək eləyər 60 manat. Boks üçün 20% idi, 200-ü vururuq 20-ə eləyər 4000, 4000-i 100-ə bölsək eləyər 40 manat. Voleybol üçün 10%, yəni 200-ü vururuq 10-a bölünürük 100-ə, eləyir 20 manat. Yerdə qalır futbol, o da 40%-dir. 200-ü 40-a vurub 100-ə bölsək, eləyər 80 manat. Burada hər idman növünə xərclənən pulları toplasaq, 60, 40, 20, 80, görək ki, cəmi həqiqətən 200 manat eləyir. Davam edək. Rənglənmiş hissələrə faizlə yazmaq lazımdır. Birinciyə baxaq, burada deməli, gördük ki, dairənin yarısı rənglənib. Yarısı, yəni bizdə 50% deməkdir. İkinci şəkildə 3-də 1-i. 3-də 1-i faizi seyr etmək üçün onu 100-ə vururduq. Bu da təqribən eləyir 33%. Üçüncü şəkildə 4-də 1-i rənglənib. Bu da 25% eləyir. Dördüncü şəkildə 6-da 1-i. Bu da təqribən 16%. Beşinci şəkildə 8-də 1-i rənglənib. Bu da təqribən 12%-ə bərabər olur. Sarı rəngli hissə təxminən neçə faizə uyğundur? Gəlin şəkilə baxaq. Şəkildən görürük ki, sarı rəngli hissə dairənin yarısından az və 4-də 1-dən çoxdur. Yəni, 50%-dən az, 25%-dən çoxdur. Yəni, burada da şəkildə baxsaq, görürük ki, bu təqribən 42% uyğun gəlir. Növbəti sualda isə bizdən qırmızı rəngli hissənin təxminən neçə faizə uyğun olduğunu soruşur. O da təqribən, əgər sarı hissə 42%-dirsə, qırmızı hissə təqribən 58% olur. Burada variantda bizə 59% verdilər. Deməli, doğru cavab C variantı. Davam edək. Mağaza sahibi aldığı elektrik əşyalarının üzərinə 12%-ni qoyaraq satışa çıxardır. Televizorun qiyməti 480, paltar yuyan 560, dostoran 120 manat. Ümumi satışdan nə qədər gəlir əldə olunur? Əvvəlcə görək, 3 televizora, 2 paltar yana, 6 tostorana mağaza sahibi nə qədər pul verir? 3-ü 480-dən vursaq eləyər 1440 manat, 2-ni 560-a vursaq eləyər 1120 manat, 6-ni 120-yə vursaq eləyər 720 manat. Bunların toplasaq, cəmi bu malları almaq üçün nə qədər pul verib, onu tapa bilərik. 1440, 1120, 720. Bunları toplasaq, eləyər 3280 manat. Əgər 12% üzərinə qoyub satırsa, bunun 12%-ni tapaq. 3280-i 12-yə qoysaq, eləyər 39360. Onu da 100-ə bölsək, eləyər 393,6 manat. Deməli, mağaza bu əşyaların satışından 393,6 manat gəlir əldə edib. Şagirdlər, bu bölməlik bu qədər. İnşallah xeyirli olar. Sağ olun.